Həmişə çəkilişlərə gedəndə yol boyu elə hey Zümrüd xanımın telefonuna zəng gəlir ki, ona hər xanımın səbri çatmaz ki, bəlkə də düşünərsiniz ki, məşhur, göz önündə olan bir qadın bu xarakteri götürməz, onların dediyi qanundur və s. Siz inanın ki, burdan əgər bir rayona gediriksə, 10 dəqiqədən bir Zümrüd xanım götürür. Bəli, Nazim, yolun burasındayıq, kameranı açır, göstərir. Ətrafı da göstərir, çox səbirlə. Yəni, mən baxıram, ürəyim parda. Zümrüd xanım bunların hamısını böyük səbirlə edir. Bilirəm ki, sevilir, bilirəm ki, qayğı görür. Əslində, deməzdim ki, çox dəhşətli qısqancdır, çünki sənətinizə qarışmır. Amma yəqin ki, itirməkdən qorxur hər zaman. Çinarə xanım, baxın, düzdür, biz sizinlə yol yoldaşı olmuşuq və siz bunu canlı şahidisiniz. Çoxdan da görüşmürük, hələ də eyni templə davam edir. Bizdə heç bir şey dəyişməyib. Artıq bu il yoldaşımla bizim 15 illiyimiz olacaq. Bu bir ömürdür. Bəzən özüm-özümə sual verirəm ki, Zümrüd, sən nə zamansı düşünə bilərdinmi ki, bir insanın 15 il ömür sürəsən və çətin bir xarakteri olan bir insana, çünki mən hər zaman azadlığı sevən sənət adamıyam, yəni sənət adamı ruhu başqa cür olur. Günün bu günündə bir şey anladım. Bizim sənədlərimizə görə, bilirsiniz, bu yaxınlarda bir ayrılığımız oldu. Ayrılıq deyəndə sənədə görə, sənəd dəyişilməlidir. Bəli, sənədimi dəyişməlidir, çünki mən 15 ildir ailəliyəm, amma Qasımova kimi gedirdim və şəxsiyyətimə evli yazdırmamışdım. Yoldaşım da artıq əsəbləşdi ki, sən bunu evli yazdıracaqsan ya yox. Evli yazdıran kim, mən onun soyadını götürməliydim. Mən də istəmirdim soyadımdan vazgeçim. Ona görə dedilər ki, götürün, sonra dəyişə bilərsiniz. Dəyişməyə də 8 ay lazım imiş. Ona görə dedim, əzizim, gəlin ən əsası boşanaq. Yenidən nikaha təzələyərik və indi o prosesdədir. İnşallah mən qəşəng bir düyün istəyirəm, toy istəyirəm. Çünki bəli, birinci dəfə toyum olmuyor. Bəli, bu dəfə bizi də çağır. İnşallah mütləq. Birinci dəfə toyum olmuyor, amma bu dəfə nəsə istəyirəm. Həm 15 illiyimizi, yəni həm də bilirsiniz necədir. Bəzi insanlar deyir ki, ay, bu nəyə lazımdır və s. Bu həyəcanı təzələmək üçün. Həyəcan təzələmək, bu mənim həyatımdır. Mən həyatımı istədiyim kimi yaşayıram. Bəzən insanlar övladının toyundan zövq alacaqlar. Mənim o övladım olmadığına görə, mən özümdən və öz həyatımdan zövq alacağım. Və s. və ilaxır, onun üçün inşallah bu yaxınlarda düşünürəm ki, sizin veriş efirə gedəndən sonra olacaq. İnşallah. Qısqanclıq məsələsinə isə gələndə, mən artıq bu ritmə alışmışam. Və mənim həyatım... Bəlkə də artıq qısqanılmasa sizə müstəsirədir. Hə, mənim başa düşmədim, niyə zəng eləmədi? Haradadır görəsən. Haradadır görəsən. Bilirsiniz, bu zamanə pisdir. Biz yaxşı ola bilərik. Yanımızda olan, ətrafda olan insanlar pis ola bilər. Və bu bir kişinin bir qadına olan inamsızlığı deyil. Bu bir kişinin bir qadına sahiblənib, hər an onun harada olduğunu, ətrafında kimin olduğunu bilməsi... Artıq mən alışdım və bəli, mən çəkilişlərə də gedirəm, mən rayonlara da çəkilişə gedirəm, film çəkilişim də olur və s. Özünüz görürsünüz ki, mən işimdən heç vaxt vazgeçməmişəm və mənim yoldaşım heç vaxt mənim işimlə bağlı mənə heç bir maniyə yaratmayıb.